Respublikada gənclərə diqqət və qayğı göstərilir. Onlara bütün sahələrdə öz töhfələrini vermək fürsəti yaradılır. Yeni Azərbaycan Partiyası Ağdaş Rayon Təşkilatı Gənclər Birliyi rayonda gənclərin hərtərəfli inkişafı üçün ciddi addımlar atır. Rayon gənclərinin bilik və bacarıqlarının artırılması, müxtəlif peşə və sənətlərə yiyələnmələri, vətənpərvərlik ruhunda tərbiyə olunmaları, tariximizin və mədəniyyətimizin dərindən öyrənilməsi istiqamətində mütəmadi işlər görülür. Gənclərin maarifləndirilməsi yönündə, onların zərərli vərdişlərindən çəkindirilməsi üçün müxtəlif tədbirlər, layihələr həyata keçirir. Eyni zamanda fəal gənclərimiz bizə müəyyən layihələr təqdim edirlər ki, biz də o layihələrin həyata keçirilməsində bir birlik olaraq gənclərimizə müəyyən öz dəstəklərimizi veririk. Birlik olaraq bu işin təşkilatçılarındanıq ki, Ağdaş rayonunda yetişən gənclik öz həm intellektual səviyyələrini artırsınlar, eyni zamanda öz asudə vaxtlarını səmərəli şəkildə təşkil eləmiş olsunlar. Hazırda Heydər Əliyev mərkəzində xarici dil, kompüter, toxuculuq kursları və musiqi dərnəkləri fəaliyyət göstərir. Gələcəkdə isə yeni layihələrin icrası planlaşdırılır. Bizim yeni planlarımız var. Yeni Azərbaycan Partiyası Gənclər Birliyi bu ildə fəaliyyətini təlimlər istiqamətində quracaqdır. Belə ki, bizim yeni təhsil verənlərimizin maarifləndirilməsi məqsədi ilə Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin təşəbbüsü ilə təlimlər həyata keçiriləcəkdir. Bildirək ki, hazırda Yeni Azərbaycan Partiyası Ağdaş Rayon Təşkilatı Gənclər Birliyi öz ətrafında 7000-dən artıq gənci birləşdirir. Elmir Həsənov, Cahid Baxşəliyev, Ağdaş.